Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Soy Production'ın rəhbərlərindən olan Səyavuş Hüseynli bir neçə gün əvvəl avtomobil qəzasında dünyasını dəyişən əməkdar mədəniyyət işçisi Oktay Əliyevin ölümündən danışıb. Axşam az xəbər verir ki, səhər mərkəzi verilişində qonaq olan Səyavuş Hüseynli onun ürək əməliyyatı olması məlumatlarını yalanlayıb. Dedilər, ürəyindən əməliyyat olunub. Yox, yalandır. Sükan arxasında şunu itirib. Onunla da idarə etməni itirib. Onun nədən olduğu bilinmir. Bilinmir infarkt olub, yoxsa damar tıxanqlığıdır. Hazırda analizlər aparılır. Verilişdə qonaq olan xalq artisti Mübariz Tağıyevin deyirlər yuxu aparıb. Sözlərinə rejissor yuxu olsaydı onu səsləyiblər, çağırıblar, oyanmayıb, oyanardı. Dilarə Əliyeva dedi ki, çağırdıq, amma huşu gedmişdi. Düzgün cavabı həkimlər açıqlayacaqlar, cavabını verib. Qeyd edək ki, Oktay Əliyev avtomobil qəzasında dünyasını dəyişib. Onun həyat yoldaşı əməkdar artist Dilarə Əliyeva və xalq artisti Mehriban Zəki də həmin qəzada avtomobildə olub. Dilarə Əliyeva xəsarət almayıb. Mehriban Zəki isə hazırda xəstəxanada müalicə alır.